Hacıqabıl rayonunun Muğan qəsəbəsində yük maşını piyadanı vuraraq öldürüb. Hərəkətdə olan qoşqulu yük avtomobili yolu keçmək istəyən piyadanı vurub. Təkərin altında qalan piyada Bərdə rayon sakini 66 yaşlı Zöhrab Qocamanov elə hadisə yerində keçinib. Qeyd edək ki, Zöhrab Qocamanov Bərdədən Hacıqabıla tələbə yoldaşının yanına gəlibmiş. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsi tərəfindən araşdırma aparılır.